Son təxribatları biz nəzərə alsaq, İranın necə deyirlər dırnaqarası dəstəyi ilə Ermənistan Azərbaycan arasında yeni münaqişə baş verə bilərmi və yaxud da ki İranın Azərbaycana qarşı birbaşa hərbi təcavüzü gözlənləndirmi? Sualınızı bir neçə hissəyə bölmək olar. Birinci sondan başlayaq ki Azərbaycan və Ermənistan arasında münaqişə yenidən ola bilərmi? Düz anladım. Bəli, bəli. Azərbaycan ərazisində hələ də bu günlərdə dövlət rəsmiləri, ali dövlət rəsmiləri bir neçə dəfə qeyd elədilər. Azərbaycan ərazisində Ermənistan silahlı qüvvələri olana qədər istənilən halda, istənilən an yenidən münaqişə deyək və yaxud da ki, hər hansısa bir gərginlik mi yaşana bilər və bu təbii, bu göz istisna deyil. Burada burada İran iştirak edə bilərmi? Və bu, bunu da çox təəssüflər olsun ki, müsbət cavab verməli. Çünki artıq məsələnin, yəni Ermənistan və Azərbaycan arasındakı məsələnin Qarabağ ətrafındakı gərginliyin biz görürük ki, sonuncu mərhələsinə demək olar ki, gəlib çatmışıq. Və artıq hamı görür ki, növbəti gərginlik və yaxud Ermənistan-Azərbaycan istədiklərini ya xoşluqla versə, ya yaxud verməsə Azərbaycan bunu öz bildiyi kimi alsa, bu məsələ bağlanır. Və bundan sonra, belə deyək ki, İran üçün, eləcə də digər bu münaqişə, bu məsələnin həllində maraqlı olmayanlar üçün yeni bir səhifə, yeni bir, belə deyək ki, kabus, həmin o an onlar üçün kabusdur. Ona görə biz ötən müddətdə demək ki, silah verilməsi məlumatlarını gördük. Qarabağa 20-30-a yaxın İranlı terrorçuların gəldiyini gördük. Bunu Rusiya deyək ki, sülh məramlılarının komandanı da təsdiq elədi. Düzdür onları belə deyək ki, tikinti işçiləri adlandırdı. Orada nə tikirlər o məlum deyil. Amma o həmin o fotolardan, rəsimlərdən həmin insanların yaş dövründən baxır ki, bunlar döyüş qabiliyyətli, professional, yəni aktiv döyüş əməliyyatlarında fəal iştirak edə biləcək professionallara çox bənzəyirlər. Ona görə yenə qeyd edirəm, bu məsələnin bağlanmaması üçün İran əlindən gələni qeyd edəcək. Bu Güneyli qardaşımız çox gözəl qeyd elədi. Əlində olan bütün imkanlardan istifadə edəcəklər. Burada informasiya müharibəsi, deyək ki, Azərbaycan daxilində ictimai siyasi sabitliyi pozmaq üçün ən müxtəlif formada təxribatlar, diversiyalar, terror aktları, bu işləri onlar çox gözəl bacarırlar. Bu vəkalət müharibəsini çox gözəl bacarırlar və artıq çox təəssüflər olsun ki, Azərbaycan vətəndaşlarından ibarət müəyyən bir qrup Suriyada və digər bölgələrdə professional terror hazırlığı keçmiş kadrları da var. Onların təşkilatlanma da var, Hüseyniyun adı təşkilatlanma da var və açıq şəkildə artıq biz son 1-2 il ərzində əvvəllər bunu müşahidə etmək olmurdu. Azərbaycanda konstitusiyon quruluşun dəyişdirilməsinə açıq çağırışları görürük və onlar da gizlətmirlər ki, məsəl üçün, bu təşkilat hərbi siyasi təşkilatdır. Yəni, məqsədlərinə çatmaq üçün bütün vasitələrdən istifadə edə bilərlər. Hesab oluna bilər ki, bunlar, bu insanların sayı azdır, bəli, ola bilər ki, çox azdır, amma məsələ ondan ibarətdir ki, onlar az olsalar da bu terrorçuların bir xüsusiyyəti odur ki, dağıdıcıdırlar. Ona görə də Azərbaycan ictimaiyyəti insanlarımız gərək bu çox həssas dönəmdə, mən şəxsən hesab eləyirəm ki, çox həssas olmalıdırlar. Bu cür dairələrə, bu cür insanlara bağlı, bu cür ideyalara simpatiya duyan insanları ehtiyatlı olmalı da bilməlidirlər ki, bu hər şeyi gözləmək olar.